Gülməsiz dostum. Gedib tez-tez ziyarət et məhəbbətin dərgahını. Sonra peşman olacaqsan. Göz yaşınla yuyacaqsan bağışlanmaz günahını. Səcdə elə o varlığa. Et ki ruhun şəfa tapsın, nur çilənsin içindəki qaranlığa. Hisslər bizi çaşdıranda, yolumuzdan azdıranda, bəzən olub, layla bilib, bir gözəllik pıçıltısın, sinəsinə sığınmışıq. Anaların qucağından pərvazlanıb, o afətin ayağına yıxılmışıq. Bilməmişik. Bilməmişik bizim üçün həsrət çəkən bir insanın niskilini, ya ahını, bax, beləcə səhv salmışıq. Məhəbbətin dərgahını. Anaların qucağında böyümüşük, boy atmışıq. Zəhməti ilə, duası ilə ucalmışıq. Fəqət hərdən unutmuşuq. Fəqət hərdən unutmuşuq öz canından can verəni, öz qanından qan verəni. Ayrı düşüb o sirdaşdan, o həmdəmdən, bəzən olub aldanmışıq. Arxasınca getdiyimiz bir sevgidə yanılmışıq. Gecə gündüz ruzumuzu aldığımız, saatlarla qucağında qaldığımız bir mələyi unutmuşuq. Əziz dostum, anla ki sən ən müqəddəs ülvi məkan anaların qucağıdır. Hədsiz istək, sonsuz qayğı, gördüyün yer, ata, ana ocağıdır.